Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Şəmkirdə su kanalında bir nəfər batıb. Oxu24.com haber verir ki, hadisə rayonun Mahmudlu kəndində qeydə alınıb. Belə ki, kənd sakini 1996-cı il təvəllüdlü İsmailov Kamil Ramizoğlu su kanalında çimən zaman batıb. Dərhal hadisə yerinə EFŞ-nin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu cəlb olunub. Hadisə şahidlərinin sözlərinə görə, həmin şəxs kanalda çimən zaman anidən batıb. Hadisə yerinə təcili tibbi yardım briqadası və polis əməkdaşları cəlb olunub. İlkin məlumata görə, kanalda batan şəxs çimən zaman sərxoş olub. Faktla bağlı araşdırma aparılır.